qativ olacaq. Musa, ay Musa, salam. Musa məni eşidirmi? Eşitmir, danışmır da. Hə, problemimiz böyük olacaq. Günzari xanım nə deyir? Da eşitmir, nə danışmır ümumiyyətlə, diqqət dağınıqlığı var. Eşitmə testi olur mu? Eşitməsi var, sadəcə heç bir şey reaksiya verir. Deməli, eşitmə təsdiqlənib ki, var. Baxın mən, Musa. Musa, bax mənə. Musa, nədir şikayət? Musa. Necə? Musa. Hə, yox, vermir. Autizmdir, heç nə reaksiya vermir, nə ad çağırır. Neçə müddətdir fərqindəsiz xanım? 8 aylıqdır. 1 yaş 8 aylıqdır. 1 yaş 8 aylıqdır. Bəli, Lali xanım. Əsrin bəlası, autizm sindromu adına reaksiya. Biz buradan dəfələrlə səslənirik Lali xanım efirdən. Düzdür, diagnoz 3 yaşından etibarən qoyulur, amma əlamətləri valideyn dedi 1 yaş 8 ayından bəllidir. Adına reaksiyanın zəifliyi və heç bir olmaması. Əmrə tabələrin olmaması. Əlinizi vurmayın. Bəli, toxunuş etməyin. Adına reaksiyanın olmaması və ya az olması, əmrimizə tabi olmaması, psixi inkişafdakı ləngli, göz kontaktının olmaması, fırlanan əşyalara marağın olması, autizm xəstəlik deyil, fərqlilikdir deyirik. Çarəsi varmı? Var. Erkən müdaxilə edərək bütün xəstəliklər kimi bu narahatçılıq. Bir də sizdə xüsusi proqramlar var. Bəli, bizdə xüsusi proqramlar var. Hansı ki, o zaman sizə əmanət. İnşallah. Yaxşı mı Tünzarə xanım? Yaxşı da bir cavab gözləyirik. Və keçirik yenə də bu bizim mübarək.